Çox sağ olun Firdosiya xanım. Həqiqətən Əli bəyin təsviri sənət musiqi sayəsində də böyük işləri var və ən azından onun Üzeyir Hacıbəyovun pedaqoji fəaliyyətə başlamaqda ən böyük təşviqçilərdən olmağı ilə bağlı ortada bir reallıq var. Mən istəyirəm bir qədər Əli bəyin Azərbaycan incəsənətində oynadığı roldan da danışaq və Əli bəy Hüseynzadənin Azərbaycandakı teatr və sənət fəaliyyəti ilə bağlı sözü sənətşünaslıq üzrə fəlsəfə doktoru Məsmə xanım Qubadova vermək istəyirəm. Buyurun. Bu mötəbər məclisdə iştirak edənlərin hamısı yəqin ki, Əli bəylə bağlı yazılmış məqalələr oxuyublar, kitablar oxuyublar. Mən bilmirəm, nə filosofam, nə filologam, teatrından yazmışam Əli bəy Hüseynzadəni, müdafiə eləmişəm onun teatrından bağlı mövqeyini. Bir dənə məqaləsini əvvəlcən oxuyum, qulaq asın, xahiş edirəm. Onun məqalələri Azərbaycanda jurnalist olaraq fəaliyyətə başlayıb. Bunu özü seçib. Çünki o jurnalist olaraq bizə daha çox şey öyrədib. Bütün sahələrə, necə deyərlər, münasibət bildirib. Başqa cür, bəlkə də həkim olsaydı, başqa sahəni götürsəydi, bu qədər bizə, beynimizə, zeynimizə mükəmməl təsir edə bilməzdi. Qələmi ilə, həm onun deməli, Əli bəy Hüseynzadənin məqalələrində siyasətdir əsas birinci yerdə dayanan və siyasətin platformasından bütün problemlərə münasibət bildirir. İstər o mətbuat problemi olsun, istər ədəbiyyat, istər teatr, siyasət, nə bilim, ictimai dəyərlər, mənəvi dəyərlər. Hər bir əsər, onun məqaləsi bir kitab həcmində fikir təbliğ edir. Əməlli başlı böyük bir kitab. Firdosiya xanım dedi ki, bəs onun adı birinci çəkilmir, tamamilə haqdır. O triadası onun hələ türkləşmək, islamlaşmaq və avropalaşmaq tələbə vaxtı yaranıb. Mən onun məqalələrini hesab edirəm ki, gündə qabağımda qoyduğum əsərlərdə oxuyuram. Hər şey özü, yaxşı ki, özü məlumat verir. Balaca kodlar şəklində məlumat verir ki, o bayaq adını çəkdiyiniz tarixi sənəd olan türklərə imtiyazlar verilsin. 5-ci il aparımlar təhvil veriblər çar. Bəli. Onu özü yazıb, özü tərtib edib, özü də redaktə edib Kasbi qəzetində işləyərkən hələ. Sonra özü də yazır ki, qardaşın da adını çəkir ki, qardaşım da, indi yoxsa bizdir bu işləri görməsin, gətirir Azərbaycana bir dənə Rus dili, yəni Rus mədəniyyətindən tərbiyə almış Azərbaycanı qoyacaqlar. Özdəki bağışlayın, mən üzr istəyirəm. At əvəzinədir, camış qoyacaqlar. Camışlar da qoyulandan sonra bizim aqibətimiz necə olacaq, o Allah bilir. Açıq da yazmırdı, çünki o adam həmişə çarın nəzarəti altında yaşayırdı. Tutulmaq təhlükəsi var idi, anında tutub onu damlaya bilərdilər. Ona görə məqalələrində üstü örtülü, simvolizm üslubunda yazırdı. Yəni, onu başa düşənlər o saat başa düşürdülər. Başa düşməyənlər də axtarırdılar, tapırdılar, nəsə öyrənirdilər ya öyrənmirdilər. Əli bəyin geniş miqyasda belə təbliğ olunmamasında onun yazı üslubu da rol oynayır. Yazısı çox, necə deyim sizə, çox əhatəlidir, çox qatlıdır. Və orada bəlkə 10 problem yatır hər məqaləsində. Və bir də balaca məqalə, dünən elə mən nəzərdən keçirdim o məqalələrin adlarını, yazıb gətirmişdim, bəlkə reqlamətlən olsun, mən qısa danışam. Yazır, öz qələmi nədir? Ey mürəbbi, yəni mürəkkəb qələmi, Adəm evladı əcnəbilərin əlində olanda aldıqları ölkələri fət, zəfər adlandırırsan, qələmi nə deyir? Onların təzə kəşflərindən bəhs edirsən, açdıqları dar elmləri, dar fünurnaları, qiraət kanaları, muzeyləri tərifləyirsən, fəxarətlə tərifləyirsən. Bilmən, bizə nə üçün belə bir yanə görünüyorsan, sənin içərindən gələnləri mən yaxşı bilirəm. Sən də əcnəbilər kimi müsəlmanlıq tərəqqiyə manidir desən, mənim sevgili qələmim, səndən bu sözü ummazdım. Sən bu tövr xəta xəyallara düşəcəyinə, sənin bu tövr xəta edəcək xəyallara düşəcəyinə ümid etməzdim. Sən dünya görmüş qəhrəmanlar yola salmış, filosoflar əlində işləmiş,
nurdan yaradılmış müqəddəs bir vücudsan. Qələmi nə söhbət edirdi, indi çarma nə deyə bilər? Sənin qüvvəyi hafizən çoxdur. O vaxt ki, Avropalılar sənin nə olduğunu bilməyirdilər, səni biz onlara tanıtdıq. O vaxt biz Avropalılara sərməşq deyir miydik? Yəni, onlara məşq eləmirdik mi? Dünyanın üç hissəsinə malik bir biz deyirdik mi? Qərnətədə hökumət edən kim idi? Biz deyirdik mi? Bax, adi bir dənə böyük məqalədir, maraqlı da məqalədir. Balaca bir dənə fraza, bir seçmə. Yəni, biz müsəlmanlar o Avropalıları adam elədi üç xatlı ortalığa, İndi onlar bizi sağına soluna tənqid edirlər. Biz geri qalmışıq cəhalətik, biz ümumi dünya miqyasında inkişafa mani olan müsəlmanlardır. Gözəl, bu adamın hər fikri bir ayrıca məktəbdir, deyərəm. Mən biraz indi teatr şunasam da, teatralit danışmam, üzr istəyirəm söhbətimdən. Keçək indi onun teatrına bağlı. Bu adam ümumiyyətlə Türk dünyasının qəlbini Qafqazda görürdü. Turan dünyasının, deyirdi, Qafqazdan yaranacaq hər şey, yayılacaq bütün dünya müsəlmanlarına. Məqaləsi var, çox gözəl də məqalədir. Qırmızı qaranlıqlar içində yaşıl işıqlar məqaləsi 6-cı ildə çap olunub, siyasətlə bağlıdır. Amma orada yazır ki, məktəblər açırıq, kitab tapırıq. Dərs deməkə müəllim tapırıq. Nicat Mədəni Marif müəssisəsi açmışdılar. Nicat Səfa Cəmiyyətlər yaradılır, müdiriyyət yoxdur. Onu idarə eləməyə adam tapılmır. Qiriyyətdə oğullarımız deyir, teatrın mənafiyini başa düşür. Darul bədayələr, darul ibriqlər yaradırlar. Heç kəs nə bilərə əsər tapılır. Yəni ki, proqram lazımdır. Teatrın, məsələn, proqramı olmasa, kitabı olmasa, Əsəri olmasa nə oynasın? Azərbaycanlılar yazmıyorlar, heç nə yazmıyor. Ancaq hələ bir-iki dənə Nəcəf bəy Vəzirov, Axundov da o birinci özünün qoyub komediyalarla. O komediyalara mən komediyada demirəm, əslində faciələrdir, tragikomediyalardır. Amma Nəcəf bəy Vəzirov da, Haqverdiyev də, Sultan Məcid Qənizadə də məişət problemləri ilə bağlı əsərlər yazıblar. İndi isə dünya dəyişib, 20-ci əsrin əvvəlidir, siyasətlə bağlı yazmaq lazımdır. Dünya siyasətinə cavab verən əsərlər yazılır. Şillerin, məsələn, məqaləsi yazır, Şiller məqaləsi göstərir ki, bax, Şiller vaxtında moizəxanlıq eləyib kilsədə insanları təriqətə çağıracaq idi. Amma başa düşür ki, teatrla daha çox adam cəlb eləyə bilərəm, yəni nicata çatdıra bilərəm, gedir dramaturq olur. Höyteynə Şillerin dostluğun bizimkilərə göstərir ki, bizim dramaturqlara. Bax, çalışın siz də Höyte kimi, Şiller kimi teatra, dramaturgiyə fikir verin, yeniləşin. Yeni dramaturgiyə üzərində işləyin. Təbii ki, yeniləşmə prosesi icazə verilmirdi. Bizim Nadir Şah əsəri 1899-cu ildə yazılmışdı. Qalmışdı Qafqaz senzurasında. 5 il onu bıraxmadılar tamaşaya. Hər tərəfli biz sıxılmış vəziyyətdə yaşayırdıq. Çünki biz azad xalq deyildik. Bizdə Əli bəyin hələ o yazdığı əsərləri mən baxıram, deyirəm, bu cürətdə adam olub, valla. O, indi, məsələn, nə biləmi, o necə o salamat qoyumlar burada yaşayıb 5-6 il, böyük şərtdir. Necə də örtüb bastırırmış özünün yazdıqlarının üstün ki, onu subut eləyə bilmirlərmiş, bunun böyüklüyü də ondadır. Nəysə, mən indi keçim teatr başınıza aradacam, danışsam, 3 saat danışacam. Bu kitab necə yarandı? Mən, deməli, Müdafiə hazırlaşıldım keçən əsrin sonlarında. İşi yazdım Cavid, Azərbaycan teatrında romantizm. İşi yazdım, hazırladım, 3 il işlədim işin üstündə sərasər. Arxiv qalmadı axtardım, kitab qalmadı oxudum. 250 səhifə apardım akademiyada elmi rəhbərim rəhmətli İnqilab Kərimov. Baxdım elə, dedi, nə yazmısam bunun içində, dedi, oxuyun da, dedi, yox, danış. Danışdım, Cabbarına belə getdi, Cavid elə gəldi, mən belə təzə hökumətimiz Allaha şükür azaddır, öz istədiyim kimi yazıram da, azad. Məsələn, türkçülükdən, turançılıqdan, azərbaycançılıqdan. Dedi, qızım, bax, sən yazmışsan, çox biləm gözəl yazmışsan, tanıyır mədə, universitet işləyir, bizə ilə bir yerdə işləyir. Amma sən də o bursalar kimi yazmışsan, o digər yazanlar var, ay, indiyə qədər yazımlar. Amma bizim romantizm, elə ona görə o mərhələ araşdırılmayıb ki, bilmirlər bunu kim yaradıb.
əsər yoxdur. Bir dokument yoxdur ki, sən ona istinad edib nəsə yazasan. Ona görə sən bilmirəm nə yazmısan. Bu doğrudur. Mən onu kaprizi hesab elədim, götürdüm, işimi vurdum qoltuğuma, getdim evə. Öz-özümə dedim, eləməyəcəm daha müdafiə. Bir ay çəkmədi, yoldaşım bir də kitab gətirdi mənə. Allah hamı uzun, ölənlər rəhmət eləsin. Kitab mənim yaralı yerimdir. Dedi, bak görsə, nə qəşək kitab gətirmişəm, Əli Bəy Hüseyinzadə. Ondan da əvvəl mən bir üç ilə qabaq bizim universitetimizin adını vermişdilər Əli Bəylə. Müəllimlər təəccüb qalırdılar ki, bu kimdə, haradan gəldi, çıxdı. Bir dəfə də kafedrada müəllimələrin biri dedi ki, Kakoyni bud Əli Bəy. Gül kimi kişinin adını çıxartdılar Mirzə Əliyevi, Kakoyni bud Əli Bəyin adını qoydular. Bu Kakoyni bud mənə çox toxundu doğrudan. Çünki Əli Bəy haqqında mən atamdan elə uşaq vaxtı eşitmişdim. Dedim, bəlkə doğrudan da Kakoyni bud deyib. Getdim, axtardım, Əli Bəy haqqında bəzi şeylər çıxırdı artıq əsrin əvvəllərində, sonlarında keçən əsr. Tapdım, gördüm, yox, elə mənim atam necə demişdi, dahi, elə bu dahidir. Oturdum bir də bir ayın içində metodika yazdım, bir 70 səhifəlik. Keçdi senzuradan, deməli, İNUS-dan keçdi, universitetdən getdi, nazirlikdən də keçdi. Çap elədim, 200 nüsxə payladım müəllimlərə, kafedra müəllimlərinə. Dedim, xayiş edirəm, oxuyun, bilin ki, Əli Bəy Hüseyinzadə kimdir və niyə onun adı bura verilib. Hələ mən orada heç nə tapmamışam, ha, 5-6 dənə bir şey tapmışam, onun ətrafında yazmışam. Sonra Əli Bəyin özünü oxuyandan sonra hər şey əlimə gələndən sonra, dərya, bu adam dəryadır Azərbaycan üçün, dərya. Onun haqqında mən də danışa bilmərəm, heç kəs danışa bilməz, heç kəs. Gəli, onu tərtəmiz başdan yaxa oxuyasan ki, orada Messina da var, o Leyla-i İslam. Orada fəlsəfə var, tarix var, nücum ölümü var, rəqs var. Nə bilim, o Leyli Məcnunun operasının yazılmasında onun böyük rolu var. Özü də rəssamlığını eləyib, tərtibatını verib. Mən deyə bilmirəm, danışa bilmirəm ki, bu adam təksə siyasətçi deyildi. Bütün problemlərə siyasət nöqtəyi nəzərindən baxan bir geniyidir. Bu adam həqiqətən də dövrünün, nə bilim, əvəz olunmaz şəxsiyyət olub. Nəyəsə, mən götürdüm, gəldim, bu kitabı açıram, oxuyuram, siyasəti firusət. Ay Allah, kitabı başa düşmədim. İki dəfə oxudum, gördüm, o tarixdir də bu, fəlsəfə, tarix, nəsə. Bütün sülalələr gəlir, bir də kəvimərsin qabağına keçir. Kitab necə başlayır? Bir də mən vaxt uzaq alsam, eyim olmaz ki. Buyurun, buyurun. Yazır ki, deməli, birinci başlayır. Üçüncü domada belə bir məsələ qoyublar ki, at quyruqları məhv olunsun. Atlar və at quyruqları. Qazaq atlarından gedir söhbət, quyruqlar da müsəlmanlardır. Deməli, qazaq atların qırağmı, qırmayağmı, kəsəkmi, kəsməyəmi, simvolik atlı hamısı. Və o Daraşeviçi yazdığı məqaləni əlaqələndirir. Deməli, bu kölgə də Pruşkeviç Qafqaz üzrə canişindir, Çar Rusiyasının canişini. Gəlib, güya gəlib Azərbaycana, onun kölgəsi gedib İrana. İranla Rusların həmrəyliyindən tövbət edir. Səttərxan hərəkatının necə Ruslar tərəfindən. Başqa, orada İngiliz də var, Fransız da var, hamısının adını çəkir, amma atmacalarla. Elə atmaca atır ki, siz demişək, gəlir, o qədər tarixə savadın ola, ədəbiyyata savadın ola ki, bunu atmacalarla başa düşəsək, nə deyir bu? Nəysə, kölgə gedir İrana göya. Gətirir, onu bir də səhnəyə çıxardır, Əli Bəy Hüseyinzadə. Kəvməslə başlayır, kəvməs hakimdir səhnədə. Teatrdır da, tamaşaçılar da oturublar, Şeyx Fəzlullah, Mirhaşım, seyidlər, hansı ki o ara qarışdıran seyidlər var, keçmişdə bizim o inkişafımıza mani olublar, mədəniyyət inkişafımıza. Onlar da oturuzurum orada tamaşaçı kimi. Sonra kölgə də onların içində oturub, özü qabaqcadan deyir ki, bunun kölgəsi oldu, özü oldu, dəxili yoxdur. Kölgəsi də bəs edir ki, İranı hərəkətə gətirsin. Yəni, Rusların kölgəsindən belə İranlılar qorxurlar. Sözün mənası budur. Nəysə, gəlir, nə bilim, hansı sülalə keçdi, bubrısı sülalə keçdi, hamısın. Temur gələndə Temurun sülaləsi, Temurilər. Temurilərin sülaləsini bir, Cavidin bütün əsərləri, bu siyasət-i firusət əsərində yazılmış mövzulardır. Cavid oradan başlayır, Cavidin teatrı. Sırf Əli Bəylə başlayır. Ona görə də mən alacağım vaxtı o zaman, amma konkret kəsəcəm indi. Temuru tərif edir. Ağa Məhəmməd Şahqacara deyir ki, bu ağıllı olsaydı, yəni onu əgər şikəst eləməsəydilər mənəvi cəhətdən, bəlkə də bu Temurun yerini tutardı.
Ama tutmadı. Çünkü o sarayın içinde oturan o baş çalmalılar var ya, yalan fitne fesatı öğretenler. Onların fitne fesatına maruz kaldı. Özünün kardeşi öldürdü. Ona göre de neyse, gelir Nadir Şah'tan malumat verir. Gelir çıkır bizim dövrümüze kadar. Bütün tarihi problemleri yazıcılara gösterir ki yazın, bunları yazın. Bak, bu tarihi şahsiyetleri yazın ki bizim siyasi tiyatrımız başlasın. Ve burada ben Erebliski tiyatrıdayım. Üstünde ben ancak onun Türkleşmek, İslamlaşmak ve Avropalılaşmak. Demirəm müasirləşməklər. O necə deyir özü? Hansı ki o Peterburg şəhərində oxuyanda, aşağı kursda oxuyanda ki o tələbələr çağrı suyu qəst elədilər. Hansı içində də bizim bir Azərbaycan tələbə var idi. Şəkildə neydi? Texnologiya fakültəsində. Onun ölümündən çox təsirlənmişdi Əli bəy Hüseynzadə. Məqalələrin birində yazır. Yazır ki, mən fikirləşdim ki, Rusun inqilabına niyə mən gedib qoşulmalıyam ki? Rusun inqilabı mənə nə verəcək? Mən Türkün inqilabını yaratmalıyam. Türk dünyası azad olmalıdır, birləşməlidir. Nəysə, o teatr 5-ci ildə teatr dağılmaqdan xilas edir. Çünki 20 il ondan qabaq Həbib bəyin məktəbində yaranmış teatr 5-ci ildə Haqverdiyev seçkilərə qatıldığı üçün dağılmaq ərəfəsində olur. O ərəfədə Nəcəb bəy Vəzirovla ikisi Əli bəy Hüseynzadə. Və Cahangir Zeynalov, rəhmətli Nəsibə xanımın atası. Onun evində məskunlaşırlar, teatr dəstəsi. Və tamaşalar hazırlayırlar. Orada Ərəblinski 10 ildən, 15 ildən, bəlkə də neçə ildir rejissorların diqqətini cəlb eləməyən Ərəblinskini görür, deyir ki, bu Qarabuğdayı oğlandan Nəcəb bəy, müqayət ol, onun içi doludur, baxma o sərbəst dövr səhnədə. Nəcəb bəy də onun sözünə qulaq asır. Bir ildən Ərəblinskini gətirirlər ortalığa, 6-cı ildə artıq Ərəblinski rejissor keçir. Nicat cəmiyyəti yaradılır, tərkibində də eyni adlı teatr truppası yaradılır. Deməli, bizim teatrımızın birinci evi Nicat cəmiyyətinin daxilində yaranır və rejissoru da Ərəblinski olur. Ərəblinskini gülləliyirlər 19-cu ildə. Niyə gülləliyirlər? Bizim alimlərimiz, məndən də böyük alimlər, Ərəblinskin haqqında yazıblar, amma heç birisi doğru qənaətə gəlməyiblər. Mən Ədlə xanımın yazısını oxuyandan sonra, Ədlə Əliyeva var, teatrşünas, elmlər doktoru, gördüm onun girişində, bir də mən müdafiə eləndən sonra mən Kamal Talıbzadə çağırtdırmışdı yanına. Fikirləşdim ki, yaxın qorxdum da, dedim yaxın aran səhv eləmişəm, dedim akademik mənə nə çağırar. Sən demə bu, belə bax, iclas yığılıbdır, 20-25 nəfər adam müzakirədir, müzakirədə mənə çağırıb, onları tanış edir məni. Mənim tezə kitabım çıxmışdı qabağcada, müdafiədən qabaq. O da stolun üstündə, dedi, qızım, mənim qızım elə bir şey müdafiə edib ki, o Əli bəyin teatrına bağlı mövqeyini heç kəsin eləmədiyi bir şey edib. Bunu oxuyun alimlərə, filologlardanızı. Mən heç ilə demədim, dedim, ay Allah, şükür ki, mən danlamadılar da. Nəysə, o kitabdan sonra mənə dedi ki, qızım, gedəndə mən görüşdüm ona çıxanda, dedi, çox axtar, hələ çox şey tapacaqsan. Tapacaqsan deyəndə dedim, mən nə tapacam da, o, tapdım da onu. Mənə tapdım bu kitabı. Ərəblinski o kəşf edib və o aparıb onun xayişi ilə qoyublar baş rejissor. Ərəblinski olmazın müsibətlərini eləyiblər. Amma o turançılıq teatrını bütün Qafqazda, Orta Asiyada, Volqa boyunda, Cənubi İranda yayıb, özəklərini yaradıb və bizim Stanislavskidən də qabaq, bizə deyirlər Ruslar sizin mədəniyyət üzü, bizim teatrımız 5-ci ildən 20-ci ilə qədər yüksək səviyyədə inkişaf edib. Bu qədər vaxtınızı aldım, çox xahiş edirəm, uzunçuluq elədiyim üçün bağışlayasınız.